Məlum olduğu kimi, mənim qız nəvəm Fidan Əliyevanın 18 avqust 2020-ci il tarixində Nəxəndə Bal evində məhdud sayda qonağın iştiraki ilə keçirilmiş şadlıq məclisi avqustun 20-sindən etibarən qonaqlardan birinin sosial şəbəkələrdə yerləşdirdiyi videodan sonra geniş müzakirə mövzuna çevrilmişdir. Qeyd edim ki, həmin günlərdə digər yüksək rütbəli Azərbaycan məmurları və cəmiyyətdə tanınan Başqa şəxslər də öz qızlarına, bacılarına, digər yaxın qohumlarına toy və ad günü mərasimləri təşkil etmişlər. Ancaq son qəribədir ki, kimlərin diqqəti məs mənim ailəmin üzərinə yönəldilmişdir. Təbii ki, aidiyyəti orqanların baş verənlərə münasibətdə tutduqları mövqe haqlıdır, çünki qanun qarşısında hamı bərabərdir. Məhkəmənin mənim köləkərim haqqında verdiyi qərarı da Adalətli hesab edirəm. Məclisdə iştirak etmiş digər qonaqların barəsində görülmüş inzibati cəza tədbirləri də qanunlara müvafiqdir. Ancaq bu da bir həqiqətdir ki, pandemiya dövründə toy və nişan məclisləri keçirən təmsilinin inzibati xəta törədən heç kəs qolları qamdanlı nümayəndərinə şəkildə hakim qarşısına çıxarılmamışdır. Bu içli standartın səbəbi həqiqətən də məummalıdır. İnanmaq istəyirəm ki, ölkəmizin hüquq mühafizə orqanları, kiblər, millət vəkilləri və ictimai xadimlər bu günlərdə baş verən anarxiya hadisələrinə də eyni həssaslıq və prinsipallıqla yanaşacaq, müqəssirlərin hamısını qolları qandallı şəkildə məhkəmə önünə çıxarıb onlara qanunun ali lihaqında dəyərlü tövsiyələr verəcəklər. Elə olan təqdirdə Sadə vətəndaşların ölkədə hüququn gücünə dair sual və şüpheləri tamamilə aradan qalmış olacaqdır. Ramiz Məktəb daha sonra öz məktubunda qeyd edir. Tarixi təcrübə sübut edib ki, hər bir dövlətin tərəqqisi, gücü və gələcəyi vətəndaşların qanun qarşısında bərabərliyindən keçir. Əgər hər hansı cəmiyyətdə Bir qrup insanlar öz vəzifələri maddi imkanları səbəbindən xüsusi imtiyaz sahiblərinə çevrilib qanunları yan keçə bilirsə, orada heç bir ədalətdən, doğruluqdan, insanlıqdan danışmaq mümkün deyil. İslam peyğəmbəri Hz. Məhəmməd sallallahu alayhi vəsallam öz hədislərinin birində belə buyurmuşdur: "Ey cemaət! Sizdən əvvəlki qovumlar hələk oldular. Ona görə ki, Həmin görrəmələrdən olan mötəbər, zəngin şəxslər oğurluq etdikdə heçgəs onları cəzalandırmırdı. Ancaq kasıb bezi bu hərəkət etdikdə ona dərhal cəza tətbiq edilirdi. And olsun Allahı ki, hətta qızım Fatimə oğurluq etmiş olsaydı, onun da əlini kəsərdim. Özümə gəldincə, mən tənqidlərdə ifrata varan xüsusi janpaşanlıq edən jurnalistlərdən və millət vəkillərindən qəti yənincimirəm. Onlar həmişə olduğu kimi vəziyyətə görə davranır, şəraitə uyğun danışırdılar. Dünən məni mədhedənlərin bu gün məni tənqid etməsinə eyni səbrlə qulaq asmağa hazıram, ancaq həmin şəxslər unutmasınlar ki, sənə prezidentin qanunun aliliyi uğrunda apardığı mübarizə onlar üçün də keçərlidir hər kəs qanunun sərt üzü ilə mütləq üzləşəcək Həmçinin bu şəxslərə tövsiyə edərdim ki başqasından daş atarkən ayna qarşısına keçib özlərinə yaxşı-yaxşı baxsınlar. Sual versinlər ki, onların özləri digərlərini tənqid edəcək qədər təmiz mənəviyyat sahibləridirmi? Onların ətrafdakılara əxlaq dərsi keçməyə mənəvi aktları çatırmı? Əgər biz doğrudan da şəffaflıq uğrunda mübarizəyə başlamışıksa, o zaman natəmizlərin məhz dürüst insanların tənqid etməsi daha ədalətli olardı. Nadirüslərin xalqa mənəviyyat dərsi keçməsi insanlarda ancaq ikrah hissi doğura bilər. Bunu unutmasınlar. Həzrət vətənlər dəyərli dostlar, hörmətli xanım rəbbələr. İndi isə gəlin Ramiz Mehdiyevin bu müraciətini sizinlə bir yerdə analiz eləyək. Həzrət vətənlər. 80 yaşında Allahı yadına salan, peyğəmbəri xatırlayan, hətta ondan sitat gətirən Ramiz Mehdiyev bütün şuurlu həyatını ateizmə sərfəliyib, Allahsızlığa xidmət eliyib, İslam dininə qarşı mübarizə aparıb. Azərbaycanın əxlaqsızlığının, vurşfətqorluğunun, korrupsiyanın, qaramzadalılığın əsasını qoyub və onun banisidir. Dostlar, diqqətlə bu müraciətə baxın. Mütləq dönə-dönə oxuyun. Burada çox ciddi mesajlar var. Biz Səndə mə birdən-birə Ramiz Mehtəvin yaddan düşür ki, qanun qarşısında hamı bərabər olmalı imiş. Yaxşı ki, anlıb bu şeyləri geridə olsa, 80 yaşında. Amma bu adam bir şey başa düşmür ki, bu yaşda tövbə qəbul olunmur. Yəni günah işlətmək imkanı olmayan adamın tövbəsi qəbul olunmur. Tövbə günah işlən zaman günahını dərç etdiyin andan edilməlidir hə onda sənin tövbən qəbul olunur yoxsa sən bütün həyatını namussuzluğa əxlaqsızlığa millətə zülm verməyə dövlətçiliyin əleyhinə fəaliyyət göstərməyə rusa nökərlik eləməyə sərf eləsən sonra diçdən çıxarılıb iqtidarın əlindən alınandan sonra Səlahiyyətlərinin son qoyulandan sonra gücşüzlüyünü görüb dərk eləyəndə yadına birdən qanun qarşısında bərabərlik düşsün. Ramiz Behtevdən soruşun. Hakimiyyətli olduğu müddət ərzində tamamilə haksız yerə şərhliyərək yalan, öhdən narkotik silah atmaqla uydurma şahidlərini o adamların üzərlərinə qoymaqla həbs ettirdiyi, işkəncə verdiyi yüzlərlə, minlərlə siyasi məhbus qanunlar qarşısında bərabər idilər Mon dövründə. Və başqalarının mülkiyyətini müxtəlif üsullarla, zorakılıqla, fiziki işkəncə və öldürmələrlə həbsləmələrindən əlaqətirərkən bu adamların hüququnun qanun qarşısında bərabər olduğunu bu adam anlayırdı mı? Yox. Ramiz Metev, sənin indi bu qanun qarşısında bərabərlik haqqında dediklərin timsahın göz yaşlarıdır. Tikə uqu da böyükdür ki, boğazından keçmir. Boğazına ağrıdır deyə gözlərindən yaş çədirsən. Azərbaycan xalqı əzəmətənlidir. Bunun fərqində olmalıdı. O koca cinayətkarə, o qoza alçağa, o yaşlıq vətən xaininə qəti yeniləmə olmaz. Mən buradan Azərbaycan xalqına müraciət edirəm. Diqqətli olun. Mafiyos qruplar, ayrarı klanlar son 27-30 ildə dövlətimizi qoyun dərsi kimi cırı sırıq edən bu itlər indi də öz aralarında boşuşmaqla xalqımıza növbəti tələkətlər, növbəti bəlalar gətirmək istəyirlər. Biz ona qətiyyən yol verməməliyik. Yol verə bilmərik, tarix bizi bağışlamaz. Amma Ramiz Mehdiyevin bu müraciətindəki o 3-cü abzasda olan bəzi fikirlər daha maraqlıdır. Fikir verin. Adam güya dövlət xadimi olub, dövlətə idarə eləyib. O məclisdə Abil Məhərrəmovun dediyi kimi Bu Azərbaycan da hər şey bu təşkirlidir, bu idarədir. Bəli, bəli. Əbil Məhərmov əslında tamamilə bir mənada doğru deyir ki, Azərbaycanda bütün korrupsiya və şıfathxurluğu, özbaşınalığı, qanunsuzluğu, hicaba, dinə, islama, əxlaqa qarşı müharibəni badam təşkil edib. Lakin bir baxın görünə yazır. İki standartdan yazır. Ramiz Mehdiyev Azərbaycan hakimiyyətinin ikili standart siyasətindən gileylənir. Yazır ki, ancaq bu da bir həqiqətdir ki, pandemiyə dövründə toy və nişan məclisləri keçirən həmsurin inzibati xəta törədən heç cəsk gollara qandallı nümayəndərinə şəkildə hakim qarşısına çıxarılmamışdır. Bu ikili standartın səbəbi həqiqətən də məmmalıdır. Ay ay ay. Ramiz Mətiyev, burada nə məmmə var ki? Burada heç bir məmmə yoxdur, hər şey açıq-aydındır. Nə ekərsən, onu da biçərsən. S atalar sözündən xəbərin yoxdumu? Nə ekərsən, onu biçərsən. Bu ikili standartı sən səpmisən. Sən mandat çatanda, milyonlarla pul alanda, mandat alveri eləyən və mandat alverində vasitəçilikləni 3 il 500 manat kiməsə pul atana, 6 il, 10 il verdirən sən değildinmi? Nötesi adından çıxdı. Qurban Məmmədov da daxil olmaqla Sənin hökumətinin dövründə həbs olunan insanlar yadından çıxdı mı? Onların ailələri, onların körpələri, onların ahnaları, elə bilirsən ki, Allah dərgahına eşitmirisən? Yox. Sənə qarşı heç bir ikili standart tətbiq olunmur, axı sənin özünün bu ölkədə bərgərar etdiyin, yaratdığın standart indi sərin özünə tətbiq olunur. Axı ah, mən vaxtında yazmışdım. Axı ah, mən vaxtında demişdim ki, pis əməlləri belə yaymayın. Günlərin bir günü özüncə tutacaq. Demişdim axı Rəmis Meydiyev. Hə, vaxtında başa düşməmisən? Anlamamısan, qanmamısan, indi dərk elənmisən? Indi bayrağın altında keçmək istəyirsən? Buyur. Xalq səni gözləyir. Sən çıx ekranlara, sən çıx xalqın qarşısına, bu günə qədər törətdiyin cinayətlərə görə üzr istə. Dizlərini göy yerə yalvar bu xalqa. Bəlkə bu xalq sənin Cəzanın yaşına uyğun olmasına razılıq verər. Səni dikəpars eləmə, saray axları altında tapdıramaz. Sən bu xalqa elə zülmlər vermisən ki, sənin bağışlanmaq yerin qalmayıb artıq. Sən bu haqqı çoxdan, la, çoxdan itirmisən. O körpə övladları təsir qoyub, cavan gəlinləri göz yolda qoyanda, nişanları pozulan gəncləri həbsxanalara doldurub, onları bədbaxt edəndə Sən bu məmləketdə qocaları pensiyasız, çörpə doğulan uşaqları, uşaq pulsuz qoyanda artıq elə bir dünya işlətmirsən ki, bu günləri sənə bağışlamaq mümkün deyil və sənin indi bu gün ikili standartlardan danışmaq haqqın yoxdur. Ancaq əziz vətənlər, bir fikr verin. 80 yaşlı bir adam, ömrünün bəlkə də 60 ilini dövlət vəzifələrində çalışan bu adam Görün nə qədər sız, nə qədər avara, ağizsiz adamdır. Görün nə də uşaq kimi bəhanə gətirir. Hadi başqalarını niyəcə təlandırmısınız? Axı ah, dəit başqalarını da toy eləyir, məclis eləyir, bəs onları niyə tutursunuz? Bir baxın bu adamların səviyyəsinə, əziz vətənlər. Görün bizim dövlətimizi neçə illərdir hansı əxlaqsız, səviyyəsiz bir adam idarə eləyibdi. Həmin o üçünüzə bura da görün bu 80 yaşlı tərbiyəsi cani adam xalqa görən və başqalarına necə xox gəlir. Oklid estandartın səbəbi həqiqətən də mə'malıdır. İnanmaq istəyirəm ki, siz burada sözdə ibariyə baxın, ha, ironiyaya baxın. İnanmaq istəyirəm ki, ölkəmizin hüquq mühafizə orqanları, kivlər, millət vəkilləri, iqtisadi xadimlər bu günlərdə baş verən analoji hadisələrə də eyni həssaslıqla və prinsippallıqla yanaşacaq. Bu qastların hamısını qolları qandallı şəkildə məhkəmə önünə çıxarıb onlara qanun ali haqqında dəyərlü tövsiyələr verəcəklər. Alçaq! Ey alçaq adam, əsl tövsiyə verməli sensənsən. Bilirsən nəyə görə? 78 yaşlı İbrahim Qazevi şərləyib tutdurduğuna görə, heç nədən qızını, özünü təqib elətdirdiyin Tofiq Yaqubliyə görə Vətən uğrunda sağlamlığını itirən Əli Yusifliyə görə. Vətən uğrunda döyüşən, sənin qayınlarına, sənin baldızlarına gülrə atan, Ermənindən bu vətəni qoruyan cəyavış Mustafaevə görə. Sənə tövsiyələr verilməli idi. Sənin qolların mütləq qandallı şəkildə məhkəməyə yatılmalısan. Çünki Azərbaycanda belə münasibətə layiq olan ilk birinci adam sensən. Ramiz Məktəb və sən həyəscəcəsinə yazırsan ki belə olan təqdirdə sadə vətəndaşların ölkədə hüququn gücünə dair sual və şübhələri tamamilə aradan qalmış olacaq yaramaz sən beyəm hakimiyyətdə olanda bunları qamırdın başa düşmürdün və sən qurban məmmədovun şərhlənilib həbs olunmasına şərait yarandan da təhşilik verəndə Qurban Məmmədov işsiz qoyanda, Qurban Məmmədovla bir yerdə minlərlə Azərbaycan vətəndaşını işsiz qoyub şəhərlərdə həbslətdirəndə, 5 milyon Azərbaycanlını vətənindən didərgin salanda, onlar öz doğma yurtlarını tərk etməyə məcbur eləyəndə, bunları anlamağı başa düşmürdün. Sən hakimiyyətdə olduğun, vəzifədə olduğun dövrdə hüququn gücünə özün inandınmı? Sən bu ölkədə hüququn gücünün tanınmasına bərqarar olmasına imkan verdinmi? İndi özgürdüğün təliyə özün düşmüsən. Çabala. Amma o müraciətinin 4-cü abzasında həzə vətənlər diqqətlə qulaq asın. Görün bu adam nə qədər səviyyəsiz, nə qədər həyasını qədər alçaq adamdır. Sevgili peyğəmbərimizin bir hədisinə istinad edir. Dostlar diqqətlə baxın. Niyə məs bu hədisə Ya Başpeyrambərin qızı haqqında dediyi bu hədisə bu hədislə Ramiz Mehdiyev Eləməliyevə hansı mesajı göndərir? Diqqətli olun. Ramiz Vətər demək istəyir ki, "Ey Eləməliyev, sənin qızların haqqında məndə kifayət qədər məlumat var. Kasetlər var, sənədlər var. Bir baxın. Azərbaycan dövlətini sahibisi dəri kimi, it kimi didən bu adamlar" İndi bir-birinə görün, necə meydan oxuyurlar. Görün bir-birinə qox gəlirlər. Fikir verin, bu adam bütün ömrü boyu İslam dininə qarşı döyüşdü, mübarizə apardı. Bu gün peyğəmbər yadına düşüb. Bu gün Allah, bu gün din yadına düşüb. Əzəm vətənlər. Mardaran fəciəsinin təşkilatçı səbəbçarı Ramiz Mehdiyevdi. Yüzlərlə hicab məhdusu, işgəncəyə məruz qalan insanlar. Haqları pozulan qız-gəlinlərimizin bütün bəlalarının səbəbçarı Ramiz Mehdiyevdir. Təşkilatçısı budur. Göstəriş verən budur. Əmr verən budur. Şərhlətdirən, tutduran, məhkəmələrə, prokurorlara göstəriş verən budur. Bu ləyaqətsiz, bu tərbiyəsiz, bu səviyyəsiz, bu əxlaqsız Ramiz Mehdiyev. İldameliyevə hüquq gəlir. Təbii, tamamilə haqlıdır. Tamamilə haqlıdır. İldameliyev öz gözündə kiri görməyib başqalarının gözündə qılaxtara bilməz. Ramiz Mehdiyev demək istəyir ki, Elam Əliyev sən də mənim kimi ələyirsən, sən də mənim kimi alçaqsansan, sən də mənim kimi rüşvət xorursan, sən də mənim kimi korrupsionersən, sənin də balaların mənim balalarım kimi oğrudlar, haram yeyəndilər, alçaqdılar və qan qarşısında bərabər olmalıyıq. Bəli, doğru deyir. Mən bu məsələdə Ramiz Mektəbi tamamilə dəstəkləyirəm. Onun bu mövqeyi tamamilə doğrudur. Ramiz Mehdiyevlə bir yerdə həm Öyləməliyev və buduş məxdəmət ediyən hamı cəzalandırılmalıdır. Əziz vətəndaşlar, dəyərli dostlar, siz bu müraciətə diqqətlə qulaq asın. Görün, uzun illər bir dövlətə başlıq ediyən, özünü görə dövlət xadimi kimi xalqı istiləyən, haqqında kitablar yazılan, mədhiyələr söylənilən Yüzlərlə, minlərlə yaltaq adamın növbəyə durub təriflədiyi bu adam nə qədər şəviyyəsiz bir adamdır. Diqqətlə fikirlərin. El özümə gəlincə mən tənqidlərdə ifrata varan, xüsusi canbaşaanlıq edən jurnalistlərdən və millət və əçillərdən qətiyyən incimirəm. Onlar həmişə olduğu kimi vəziyyətə görə davranır, şəraitə uyğun danışırdılar. Bundan soruşum, ay həribiyəsiz alçağadam. Bəs o jurnalistlərin, o ziyanların o hala düşməsi üçün o şəraiti yaradan kimdir? Tamam birdir. Ramiz Beytiyev özü. Deyərdim mənə mətedanların bu gün məni tənqid etməsinə eyni səbirlə qulaq asmağa hazıram. Ancaq həmin şəxslər unutmasınlar ki, prosta fikirin cənab prezidentin deyə qanun aləliyi uğrunda apardığı mübarizə Onlar üstündə kəsərlidir və hər kəs qanunun sərt üzü ilə mütləq üzləşəcək. Dostlar, sizcə bu sözlərlə cəmiyyətə o hansı mesajı verir? Əvəla Rəmis Mehdiyev etiraf edir ki, bu günə qədər bu ölkədə qanunun aliliyi olmuyub. Çünki qanunun aliliyi olsaydı Rəmis Mehdiyev Və onun bütün kadrları çoxdan həbs olunmalı idilər. Dövlətə bu vəcizə düşməməli idi. Düzdümü? Amma görəsən, o kimləri hədəleyir? Hər kəs qanunun sərt üzü ilə mütləq üzləşəcək. Bu mesajı kimə göndərir? O dediyi adamları qanunun o sərt üzü ilə kim qoyacaq üzbəyüz? İləmliyə? Qətiyan. Özü gözəl bilir ki, hakimiyyətdə olduğu müddətdə bərqərar etdiyi bu münasibətlər, bu dırnaqrası qanunçuluk heç zaman onu dəriyə adamlara qanunun sərt üzünü göstərməyəcəkdi. İləməliyevun alini. Mafiya öz adamlarına heç vaq qurban vermir. Bu demək istəyir ki, xoxcalar azamadə bir fikir verin. Hər kəs qanunun sərt üzü ilə mütləq üzləşəcək. Deməli mərebədəm çevrişi hazırlayır. Bir baxın. Badəmatı başa düşür ki, bunun və nəslinin sonu çatıb. Özünün xilasının tək bir yolu var. Tək bir yolu dövlət çevrişi. Bəli, Ramiz Mehdiyev İlham Əliyevi devirmək üçün əlindən gələni eləcək, yoxsa Ramiz Mehdiyev öz halini görsən görür. Oğlundan, nəvələrindən, nəsil əzabətindən, ona nöqətçilik edənlərdən və milyardlardan narahatdır Ramiz Mehdiyev. Ona görə dövlət çevrüşünə sabah ya bu gecə cəhd eləsə heç bir təəccüblənməsin. Bunun qarşısını almaq üçün də təzri bu dövlətin idarəçiliyində olan namuslu adamlar ələ alıb tətbiq görməlidirlər. Ramiz Mehdiyev başdolmaqla bu günə qədər dövlətimizin əleyhinə fəaliyyət göstərən onun büdcəsini dağıtmaqla onun orduya ayrılan vəsaitin dağıtmaqla düşmən qarşısında millətimizi müdafiə salasaran insanlar hamısı qandallanıb həbs olunmadılar. Dostlar, ən axırıncı abzası isə istəyirəm bir də baxaq. Ramiz Metev görünə yazır. Yazır ki, həmsinin bu şəxslərə tövsiyə edərdim ki, başqasından daşa atarkən ayna qarşısına keçib özlərinə yaxşı-yaxşı baxsınlar. Sual versinlər ki, Onların özləri digərlərini tənqid edəcək qədər təmiz mənəviyyat sahibləridirmi? Dostlar azamadındır. Bir baxın məşhur o cinzdə bir hadisə var ha. Pisə peyğəmbər gəldir bir qadını əxlaqsızlığ üstündə daşqağa qalıb öldürmək istəyirlər. Pisə peyğəmbər də deyir? deyir ki, günahı olmayan daşı birincis atsın. Hamı dönüb çıxıb gedir. İndi bir baxın dostlar, əzəm vətənlər Bu 6 adam görün. Necə gözəl bir etiraf eləyib, fikir verin. Deyir onun özləri digərlərin tənqid edəcək qədər təmiz mənəviyyə sahiblərdirmi? Ramiz Mehdiyev. Bu qədər adamın belə mənəviyyatsız olmasının səbəbkarı kimdir bu ölkədə? Bu qədər insanın bu qədər yaramaz olmasının, onları bahala salan adam kimdir? Kim? Soğanın zavo biri də dostlar. Ramiz Mehdiyev özü. Hakimiyyət turanda belə adamları o tərbiyəleyib. Qurban Məmmədovların, Rəhim Qaziyevlərin, Tov Yaqupların, Asif Yusiflilərin, Səyavuş Mustafaevlərin üzünə adam qoymaq üçün əxlaqsızlar ordusunu yaradan kimdir? Kim? Ramiz Mehdiyev. Busan sən Ramiz Mehdiyev, sən ona görə də əçdiyini biçəcəksən. Artıq o bişmə zamanı gəlib çatıb. Soruşursan ki, onların ətrafdakılara əxlaq dərsi keçməyə maraqları varmı? Bəs sən özün özün bu qədər əxlaqsız ola, bu qədər haram yeyə, bu yaşımda də belə tövbə eləməyə vəzninə, səmimi peşmançılıq eləməyə vəzninə, həyasızcasına bu günə qədər etiklərini davam edənsən, sənin başqalarına əxlaq dərsi keçməyə haqqın var idi mi? Ağsan özün bu ölkənin bil nömrələr əxlaqsızıydın, namussuzluqdu. Sən irmənin kökərisən, sən rusun kökərisən. Amma sən uzun illər mənim xalqıma əxlaqdan dərs çəkməyə çalışdın. Sən özün kimisən? Və dostlar aziz vətənlər, Ramiz Mehdiyevin ən sonuncu iki cümləsi daha maraqlıdır. Hamınızdan xahiş edirəm, əgər sözüylə başlayan cümləyə fikir verin. Əgər biz birbaşa da şəffaflıq uğrunda Mübarizə başlamışıqsa. Bax burada 5-6 sözü ki var. Bunun altında çox böyük mənalar yatır. Əgər, əgər sözü bilirsiniz də, həmişə şübhə ifadə etmək üçün işlənən sözdür. Əgər sən doğrudan düz danışırsansə, əgər bu yol doğrudursa, əgər sənin dediyin düzdürsə, əgər sözü Azərbaycan dilində birinin digərinə Onun mövqeyinə sözünə şübhəsini ifadə etmək üçün istifadə olunan sözdür. Ramiz Mehdiyev şübhələnir. Xalqı mesaj verir ki, Eləməliyev əslində başdas şəffaflığın uğruna mübarizə aparmır ha. O nə deyir ki, əgər biz doğrudan da şəffaflığın uğrunda mübarizə başlamışıqsa. Başlamışıqsa niyə? Ramiz Mehdiyev. Başa düşmədim. Bəy bunu sən başlayıbsan? Ha? ha, sən demərsən ki, Həssən vətənnəbu nə deməkdir Rəmis Məhdiyev? Əgər İlaməliyev sən doğrudan da şəffaflıq uğrunda mübarizə aparırsansə, danışa fikr verin, o zaman naq təmizləri məhz düz insanların tənqid etməsi daha ədalətli olardı. Həssən vətənnəllər dəyər dostlar, Rəmis Mehdiyev bu məsələdə o qədər haqlıdır ki, o qədər haqlıdır ki, və məhz bu sözüylə özünün ittiham edilməzliyini, özünün tənqid İdla bilməyəzəni gözəl bilir. Niyə? Çünki bu ölkədə Ramiz Mehdiyev bu, bu ləyaqətsiz adam təmiz adam qoymayıbdı ki. Dürüst insan qoymayıbdı ki, durub bu gün tənqid eləsinlər. Bütün cəmiyyəti başdan ayağa harama alıştıran, oğurluğa alıştıran, onları zorla cinayətkar edən Ramiz Mehdiyevdir. Ramiz Mehdiyev qəti əmindir ki, Azərbaycan xalqının 99%-nı hakimiyyətdə olanların isə 100%-nı cinayətə bulaştırıb, harama bulaştırıb, onlar dürüst insan deyillər və bu günləri Ramiz Mehdevi doğrudan da tənqid edəcək, ona irad bildirəcək, onu ittiham edə biləcək. Bir nəfər də olsun əsl vətənlər bu hakimiyyətdə yoxdur. Bunu Ramiz Mehdiyev əla bilir. Ona görə yazır ki, nadirüstlərin xalqa mənəviyyat dərsi keçməsi İnsanlarda ancaq ikrah hissi doğura bilər. Bunu unutmasınlar. Yeşilisiz, nadirüstlərin xalqa mənəviyyat dərsi keçməsi insanlarda ancaq ikrah hissi doğura bilər. Ey Ramiz Meydiyev. Bəs mən Məmməd Qurban Cəlal oğlu bu barədə həbsxanada oturub tura məqalələr yazanda, sizlərə müraciət edəndə, sizlərə qandırmağa çalışanda ki, kelebirdelar çıxatdığınız bu əxlaqsız tumanı qıssa qızlar mənim xalqıma uşaq böyüdüb Azərbaycan ordusuna qəhrəman oğullar böydən analara tərbiyə verə bilməzdlər mənəviyyat dəstəklə bilməzdlər onda sən qulağın çıxarı idi gözün körü idi bunları görmürdünmü eşitmirdinmi əziz vətənlər ramiz mehdi bu müraciəti ilə ilk növbədə bütün hakimiyyət olanlara xox gəlir onlara barmaq siləkəliyiz İlmalı başdolmaqla və Azərbaycan xalqına gözəl bir mesaj verir ki, ey xalq, bilin ha, hökumətə ha, olanların hamısı mənim kimi namussuz, axlaqsız və nadirçidlər. Əziz soydaşlarım, siz necə bir xalq olaraq bu mesajı aldınızmı? Bu mesajı tutdunuzmu? Ramiz Mehdi özü gözəl başa düşür ki, onun kitabı artıq bağlanıb. Onun revaş imkanı yoxdur. Gözəl bilir. Bəlkə də ömrünün sonda və ya bütün ömrü boyu Azərbaycan xalqına edə biləcəyi yeganə bir yaxşılığı o bu müraciəti ilə eləyib. Bu yaxşılığın nədan ibarət olduğunu siz başa düşdünüzmü, tutdunuzmu? Diqqətlə qulaq asın. Ramiz Mektiev sənə bir xalq olaraq mesaj verir ki, mənim yaratdığım, təşkil etdiyim, idarə etdiyim bu rejimdə, bu hakimiyyətdə bir nəfər dolsun təmiz adam yoxdur. Onlar hamısının nadirçdir və sənə mesaj göndərəcəyi bir xalq olaraq sən bu hakimiyyətdən bütövlükdə azad olmalısan. Ramiz Mehdiyevlə bir yerdə, İlməli liftəndə onun ətrafında. Əziz vətəndaşlar dəyərli dostlar, mən sizdən çox xahiş edirəm. Ayıq olun, diqqətli olun. Bir daha aləs alınmağa, aldanmağa imkan verməyin. Kimlərsə bu gün sizi təhəttə şuur olaraq inandırmağa çalışırlar ki, Cüya İləməliyev, Heydər Əliyev axı da məymiş. Həşə-iylən bu Ramiz Məhdiyev qatıyən, qatıyən. Bunlar hamısı əl ələləyib mənim xalqıma qarşı nəyə törədiblər? İndi deyəsən, araları dəyib bir-birinə qarşı mübarizə apararlar. Bu demək deyil ki, mənim xalqım bu iki qulvar arasında seçim etməlidir. Hər hansı bir tərəfin arxasından durmamalıdır. Qatıyən. Biz belə səhv elə bilmərik, əziz vətəndaşlar. Ramiz Məhdiyev və İlhaməliyev başda olmaqla Bakı ümmiyət hamısı getmənidir və Azərbaycanın normal Avropa dəyərlərinə söykənən Avropa xaqlarının idarə olunduğu qaydada bir idarəçilik yaratmalıyıq. Azad seçkilər yolu ilə, qanuni seçkilər yolu ilə xalq məsəj verəcəksə, o da bu ölkəni idarə edəcək. Amma indi birinci vəzifəmiz ramiz mekteblərdən və İlamə Levçinin yaramazlarından özümüzü xilas etməkdir. Bu yolda hər birinizə uğurlar arzulayıram. Sən sağlığınızı arzuluyuram. Bir olun, bir-birinizi sevin, möhkəm olun. Qələbə çox, amma çox yaxındır. Allah köməyimiz olsun.